Qoşunları Fakültəsi və Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinin Zabit İxtisası kursunu bitirmişdir. Azərbaycan Respublikası Müdafiə Nazirinin 19 iyun 2018-ci il tarixli əmri ilə ona leytenant hərbi rütbəsi verilmişdir. Dağ atıcı taburun, dağ atıcı bölüyün, dağ atıcı taqım komandiri, tank əleyhinə bölüyün, tank əleyhinə taqımının komandiri vəzifəsində xidmət etmişdir. Atası şükürlü Azad, 1-ci Qarabağ müharibəsi iştirakçısı ehtiyatlı olan kapitandır. Həm də mənim 1-ci Qarabağ üzrə cəbhə yoldaşımdır. Qardaşı Şükürlü Elnur hal-hazırda bu illərdə hərbi xidmətli davam edir. Vətən müharibəsi döyüşlərində iştirak etmişdir. 2020-ci il sentyabr 28-də Daşkəsən rayonu ərazisindəki Kəlbəzər döyüş mövqeyində hərbi əməliyyatlar zamanı döyüş tapşırığını yerinə yetirərkən düşmən tərəfindən atılan atəş nəticəsində qardaşımız şəhid olmuşdur. Nəşi 2021-ci ilin yanvar ayının 22-sində çıxarılaraq böyük izdihamın iştirakı ilə hərbi və din ənənələrə uyğun olaraq son mənzilə yola salınaraq hal-hazırdakı fəxri xiyabanda, şəhidlər xiyabanında dəfn edilmişdir. Vətən müharibəsində xidmətlərinə görə, hərbi xidmətlərinə görə leytenant Şükürlü Elvin Azadoğlu aşağıdakı orden və medallarla təltif edilmişdir. Azərbaycan bayrağı ordeni, Vətən uğrunda medalı, şücaətə görə medallar, Kəlbəcərin azad olunmasına görə medallar. Biz bir hərbi qulluqçu olaraq şəhid qardaşımızın və burada uyan şəhid qardaşlarımızın ruhu qarşısında baş əyirik, onlara Allahdan rəhmət diləyirik. Allah onlara rəhmət eləsin, qəbrləri nurla olsun deyirik. Allah Taala onların atalarının, analarının başlarını daim uzaq etsin. İndi isə çıxışsız söz Şükürlü Azada verilir. Mən övladımla fəxr edirəm. Mənim oğlum
4 aydan sonra tapıldı. Mənim bacarmadığım işləri mənim evladım gördü. 2 evladım var, 2 də hərbçidir. Onların damarlarında hərbçi qanı axır. Onlar Azərbaycanı işğal altında görmək istəmirdi. Bununla əlaqədar onlar hərbi təhsil aldı, öz xidmətlərini ön xəttdə davam etdirdilər. Nəhayət ki 20-ci ilin sentyabr ayında Elvin şəhid oldu. Yəni olsa xidmətini davam etdirir. Mən fəxr edirəm övladlarımla. Allah bu acını heç kimi bir daha göstərməsin. Onun sağ vaxtda onunla fəxr etmişəm. Şəhid olandan sonra onunla fəxr edirəm. O bizim fəxr, tək mənim yox, bütün Azərbaycanın fəxridir. Allah razı olsun. Allah rəhmət eləsin. Allah şəhid ailələrinə. İndi sizə söz şəhid atası Elsin qardaşımıza verilir. Buyurun Elsin. Allah azab. Mənim doğumun adı Elvindir. Uşaqların orada məzarı da qonşudurlar. Yəni şəhidlər bizə elə bir minnət qoydu ki, biz ölənə qədər onları borclu qaldıq. Allah Taala bütün şəhid ailələrinə can sağlığı, səbir versin. Yəni nə deyə bilərəm azad? Allah rəhmət eləsin. Allah səbir versin. Allah bura gələnlərdən də razı olsun. Həbim mənim, sizdən də Allah razı olsun. Çox sağ olun. Tədbiri təşkil elədiniz. Yüksək səviyyədə. Öz minnətdarlığımızı bildirin. Çox sağ olun. İctimai birliyin sədri Emin Xanım. Dəyərli qonaqlar, bugün biz Azərbaycanın yeni bir qibləgahında sizlərlə görüşürük. Bu qibləgah həqiqətən də Azərbaycanın fəxr yeri, Azərbaycanın simvollarından biridir. Bugün Elvin və Elvin kimi oğullar, Polad Həşimov kimi generalımız bu xiyabanda uyuyur. Allah hər birinin məqamını uca eləsin. Onlar olduqca, onların davamçıları olduqca Azərbaycan yaşayacaq, Azərbaycan var olacaq. Allah bu milləti qorusun. Allah Elvin və Elvin kimi oğullarımızı qorusun. Allah hamısını məşanını cənnət eləsin. İctimai birliyin nümayəndəsi sədri Mətanət xanım. Öncə gələnlərin hər birisinə çox sağ olun deyirəm. Mən bütün şəhid ailələrinə buradan başsağlığı verirəm. Şəhidlərimizin ruhu şad olsun. Bu ailələr artıq bizim bir ailə üzvümüzə çevrilir. Hər zaman bunları özümüzdən biri bilirik. Mən bu ailə qarşısında, bu ailələr qarşısında danışanda həmişə çətinlik çəkirəm. Ruhunuz şad olsun, canım şəhidlər. Bizim evladımızsınız. Azərbaycanın hər bir vətəndaşının, hər bir atasının, anasının evladısınız. Məkanınız cənnət olsun. Cənnətdəki mövludun mübarək olsun Elvin. Azad qardaşlarına başsağlığı verirəm. Ailənə başsağlığı verirəm. Bütün şahid ailələrinə başsağlığı verirəm. Sağ olun. Mən şükür Elvin anasıyam. Yaxşı ki onun anasıyam. Mənim 45 yaşım var. 5 yaşımın 28 ilini orada da keçirmişəm. Yoldaşımla birinci Qarabağ müharibəsində, evlatlarımla ikinci Qarabağ müharibəsində. Evlatlarım mən Səngərdə böyüdüm. Onlar Səngərdə tərbiyə aldı, Səngərdə böyüdüm. Onların qanında vətən qeyrət qanı axırdı. Ona görə də həmişə mən fəxr eləmişəm, daima başımı dik tutmuşam ki, Allah Taala mənə yerli evlat qismət eləyib. Azad müəllim kimi yoldaş qismət eləyibdi mənə. Çünki mən fəxr edirəm ki, Azərbaycan indən beri də həyata bir də gəlsəm, yenə bu həyatı mən seçəcəm. Çünki mən vətənimi, torpağımı, hamısını, evlatlarıma sevdirdim, özümü də sevirəm. Allah Taala mənə bu yükü verdi, şəhid anası yükünü verdi. Ki bildi ki, güclü qadınam, gəzdirəcəm o yükü. O yükü də ömrümün axırınacaq, mən şəhid anası yükünü gəzdirəcəm. Evladımın biri hərbiçidir. Onu qoymadım mən çıxmağa hərbidən. Çünki bu vətəni kim qoruyacaqdı onlar qormasa. Ona görə də qoy, xidmətini aparsın. Allah Taala şəhidli qismət eləyəcək, eləyəcək. Eləməyəcəksə, qoy qeyrətli qardaşın adını da ucada saxlasın. Qeyrətlə vətəninə, torpağına xidmət eləsin. Sizi
torpaqlarımızın müdafiəsi zamanı rəşadətlə vuruşaraq vətən torpaqları uğrunda canını fəda etmiş qəhrəman şəhidimiz Şükürlü Elvin Azad oğlunu Yeni Baxış İctimai Nəzarət Təşkilatı tərəfindən təsis edilmiş qələbəmizin və Qarabağımızın simvolu olan Xarı Bülbül diplomu ilə təltif edilirsiniz. Sağ olun. Siz sağ olun. Bu isə bizim Azad atamıza. Allah köməkdə olsun, çox sağ olun. İndi sizə çıxışsın söz Elvin qardaşımız, Elvinin qardaşımız. Bu gün hərbi xidmətdə davam etdirən Elnura verilir. Elnur gəl bura. Elnur bu gün Naxçıvanskıda öz hərbi xidmətini davam etdirir. O yalnız özünün yerində deyil, həm şəhid qardaşımızın yerində, həm də ehtiyatda olan kapitan. Əvvəla hörmətli tədbir iştirakçıları, xoş gəlmişsiniz. Bugün qardaşım Elvin Şükürlünün 25-ci doğum günüdür. Artıq bizlə keçirmədiyi 2-ci doğum günüdür. O 23 yaşına qədər mən fəxr eləyirəm ki, Elvinlə bir yerdə böyümüşəm. Elvinlə bir yerdə xidmət eləmişim. Elvinlə həm döyüş yoldaşı olduq, həm iş yoldaşı olduq, həm qardaş olduq, həm sinif yoldaşı olduq. Biz Elvinlə tamam başqa olduq. Elvinin 25-ci doğum günündə, yəni Elvin şəhid olanda mənim qaldığım yaşda, bu gün indi mən qardaşımla bərabər yaşlıyam. Və fəxr eləyirəm ki, mən Elvinin qardaşıyam. Mən fəxr eləyirəm ki, anamın, atamın övladıyam. Bizə çünki körpəlikdən, atamın tərbiyəsində düşmənə nifrəti, vətənə sevgini öyrətdilər. Atam, anam, sağ olsunlar, var olsunlar. Bugün qardaşım yanlarında olmasa belə, qardaşım mənlə bir yerdə, yenə atamın, anamın yanında. Sağ olun, var olun. Başın sağ olun. Azad, sənə mən 30 ilə yaxındır, tanıyıram. Hərbi xidmətliyiz, birlikdən atılıyız. Sənə mən bir, necə deyim sənə, bir cəhbə yoldaşı kimi, bir göl qardaşı kimi, bir ata kimi öz təşəkkürünü bildirmək istəyirəm ki, sənə doğrudan da halal, sən bu vətən yolunda özünü də fədalı edin. Elə bir gözəl ümmətlər böyük ki, onlar belə canlarından keçməyə bu ünləli vətənin içində hazır edilər. Evladın, evin də vətən uğrunda həlak oldu, öz canını fəda verdi. Mən fəxr edirəm ki, bu günləri sənin kimi atalar burada da var, digər şəhidlərimizin ataları da buradadır. Onların evladların və sənin evladının ruhu qarşında baş əyirəm. Allah hamı, bütün evladlarımıza rəhmət edəsin deyirəm, qəbirlərin nurla olsun deyirəm. Müdafiə Nazirinin rəhbər heyəti adından, bütün şəxsi heyəti adından sizə başsağlığı verirəm. Allah da bütün şəhidlərimizin ruhunu şad eləsin, yatdığı yerləri cənnət olsun, asırları yüngül olsun. Allah rəhmət eləsin, qəbirləri nurla olsun. Sen mesuliyet götürüp gelirdin demişim.
niye cüzdüm gelirdi derim. Niye gelmişsin? Niye gelmişsin ayırdı diye. Kendisine şehit olan balalar.